Nihayet onu demek istəyirəm. Bağışlı resmensin adını da bilmirdim, burada öyrəndim. Mən buranın sakiniyəm. Problemlerimiz çoxdur. Mən sizin heç viza kartınızı da bilmirəm, yani nömrənizi de bilmirəm. Çox. Mənim nömrəm, bir dənə nömrəm var, üzr istəyirəm. Azərbaycan Respublikası Milli Məclisinin deputatı Qəzəli İbrahimli. Hüseyin, ne istəyirsin? Mən heç yerdə işləmirəm. Sen belə çok gərginsən. Gərgin ona göre ki, hansı kənd? İslamabad. Şomalı gəlir. 2-5 ildə sizin işlədiyiniz bir müddətdə, vaxtda, bu sovetlikdə heç nə görünmür orada. Siz deyə, qalqlar özü gedərdiniz ki, mən deputatam, mən gəldim, heç mən burada hiss edilən deyiləm. Amma elə şey deməmişəm. Yox, yəni ki, içməsən nə elektrik xətti. Mən sizə söhbət eləmişsən. Yəni, mən səhv dedim. Bir dəqiq, mənim qarşımda hər gün 100 dənə səndən icin, səndən savadlı tələbələr oturur. Mən sözümün əvvəlin axırını bilmirəm. Dedim, heç nə eləyə bilmərəm. O sözümdə səhv dedim. İndi bax gərginsən, nə danışdın səhv deyəcəksən. Biraz sakit ol. Əsəbdə danışma. Çəkilən yollar hamısı saxta. Dedilər onu. Telefon xətləri saxta. Dedilər onu. Sovet hökumətindən qalmadı, heç nə elə olmayıb. Bunlar dedi də, bax bunlar hamısı deyil. Yeni bir şeydir, dəzəb. Onun müddətində axı bunlar niyə düzəlməyib? Şəhidlərə aid bir abidə yoxdur. İndi get onu... Aidiyyatı strukturlarla deyirsiniz ki, bölüşək bu sualı verir. Siz deyirsiniz ki, biz prezidentlə insanlar arasında elçiyik. Və siz öz elçili vəzifəsini niyə yerinə yetirmişsiniz? Hocam, məni iddiam eləmirəm. Mən iddiam eləmirəm. Niyə iddiam eləmirəm? İmtihana gəlmişəm. Problemi idi. Yox, məhkəmə müraciət eləmirəm. Yox, sən o cür qoymuşsun. Mənim problemim sovetli problemim. Bu nasıl problemdir? Deyirsən ki... Mənim problemim sovetliyin problemidir. Şişir, bir dəyə. Hasan bu sovetli mənə çığılıb, kollektiv müraciət edib, bu indi deyilir o, indi xəbər tutur. Işıqdan xəbərim olub, çünki digər yerlərdə. İndi mən sənə nə deyim, niyə eləməmsən, mən nə deyim? Sovetliyim, bu köhnə məktəbin həyəti qayıdıb deyirdilər ki, park dikəcək. Düzdür, onu düzdür, yazıq. Gecə saat 12-də satdılar hamısı. Bu günləri bu sovetlikdə yaşayan insanları, bələdiyyəsi, icra nümayəndəsi, saxtalığı hüç baxmayın. İnsanları Azərbaycan xalqına olan... Sən icra nümayəndəsindən narazısan da. Mən hamısından narazıyam. İş fəaliyyəti, bütün güc sıxan hamısının iş fəaliyyətindən narazıyam. Siz deyirsiniz ki, kimisə göndərdim İranı müalicə eləməyə. Və nəyə görə Azərbaycan səhiyyəsi burada müalicə eləməyə? Yenə də deyir. Mən elə şey edəm. Göndərmədim, deyir, yəni aidiyyəti strukturə müraciət edəm. Aidiyyəti strukturə, kiməsə müraciət edəm. Qutarır, qutarır. Yox, Azərbaycanda niyə olmamalıdır bu? Mən niyə İrana gedməliyəm müraciətə? Hələ, o niyə eləsin o? Yox, mən gedəm Cəllabada, mənlə pul istəyirlər. Mən niyə eləməliyəm, mənim pulum yoxdur. Sonra nə sözü? Hamısı bu dediklərin budur. Bunların xahiş edirəm, Milli Məclisdə qaldığını yerinə getirir. Mən niyə eləməliyəm, mən vətəndaşım, haqsızlığı görürəm, danışıram. Qaldırır, şey məsələn. Nə ilə, sağ ol, qaldırır. Sonra yoxdur.